Ümumili lider Heydər Əliyevin əziz xatirəsi Ağdam rayonunda dərin ehtiramla yad edilib. 12 dekabr 2022-ci il tarixində Ağdam rayonunda ümumili lider Heydər Əliyevin vəfatının 19-cu il dönümü ilə əlaqədar xatirəsi anılıb. Anım mərasimində Ağdam rayon icra hakimiyyətinin başçısı Vaqif Həsənov, aparatın əməkdaşları, Yeni Azərbaycan Partiyasının Ağdam rayon təşkilatının sədri Mansur Quliyev, Qarabağ iqtisadi rayonuna daxil olan işğaldan azad edilmiş ərazilərdə Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəliyinin əməkdaşları, Qarabağ İqtisadi rayonunda bərpa, tikinti və idarə etmə xidmətinin icraçı direktoru Övsət Həmidov və xidmətin əməkdaşları, hüquq mühafizə orqanlarının, idarə, müəssisə və təşkilatların rəhbərləri, ictimaiyyət nümayəndələri və rayon sakinləri iştirak ediblər. İştirakçılar ümumili lider Heydər Əliyevin mərkəzi meydanda ucaldılmış abidəsi önünə gül dəstələri düzüb ruhuna ehtiramlarını ifadə ediblər. Polad Rüstəmli, Ramin Bəhmən, Gülnar Ələmdar Ağdam TV.